Ağdam rayonu Sırxavənd kəndi antiterror tədbirlərindən sonra Azərbaycanın yurisdiksiyasına qayıtdıqdan sonra buradan da daha bir çətənə plantasiyası aşkarlandı. Əldə etdiyimiz məlumatlara görə plantasiyanın sahəsi 10 hektar təşkil edir və burada kultivasiya yoluyla çətənə yetişdirilirmiş və həmin çətənənin də növü sativa növüdür. Həm narkotik plantasiyanın orada aşkarlanan çətənə kolları ilə bağlı müvafiq ekspertizalar təyin edilir və bütün bunlar hamısı aydın ortaya çıxacaqdır. Azərbaycanın başlattığı lokal antiterror tədbirləri zamanı onlar bu ərazini tərk edərək silahları qoyub qaçıblar. Bu ərazi xüsusi mühafizə olunan bir əraziymiş və burada yolun üzərində bir gözətçi qülləsi də var imiş ki, həmin bu plantasiyanın ərazisini mühafizə edirmiş və bura digər nümayəndələrinin giriş çıxışını məhdud saxlayırmış. Buranın mühafizə olunduğuna daha bir əşyai dəlil ərazidən aşkar edilən bu Kalaşnikov avtomatları da AK-74. Biz onlara toxunmayacağıq, çünki üzərindəki pas və ümumiyyətlə avtomatların vəziyyəti ondan xəbər verir ki, avtomatlar təsadüfən açıla da bilər, yəni güllə də atıla bilər. Çünki bu avtomatlar polisdən əldə etdiyimiz məlumatlara görə tam döyüş hazırlığına gətirilmiş bir silahlardır və onların darağlarının içində hazırda güllələr var, sursatlar var. Başqa bir nüans isə ərazi yoxlanılar üçün o da aşkara çıxdı ki, bu ərazilərdə xüsusilə bu plantasiyanın ətrafında mina təhlükəsi var. Piyada lehinə xeyli sayda minalar bastırılıb və gələrkən biz buranı yoxlayarkən aydın oldu ki, xüsusi olaraq hətta özlərindən belə həmin ərazini qoruyublar ki, burada bunların bu dırnaqarası təsərrüfatına hansısa kənar müdaxilə olmasın.